Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Bakıda selin altından görün nə çıxdı? Məmlər nə çərildi gizlətmək istəyirdi. Bakiyə yağan güclü yağışdan sonra Sabunçu ərazisində bir daha problemlər üzə çıxıb. Bütün həftə Sabunçu tunelində su basma səbəbindən 2 nəfər həyatını itirdi. Bu dəfə isə yağış yağı yağmaz həmin keçidi bağladılar. Daha doğrusu yağış suyu tuneli işə saldı. Neçə illərdir yağış və qar çox yağanda qəsəbəni sel su basır. Bu fəsad isə aradan qaldırılmır. Yağıtı olanda Bakıda bütün keçidləri su basır. Bu da o deməkdir ki, iş surulub başdan getdi görülür. NNT korrupsiya şübələri bəyinlərdə at oynadı. Qrabemin kökü nədaddir və onu necə həll etmək olar? Global Informaza danışan daşınmaz əmlak və inşaat eksperti Elnur Azadov burada bir çox səbəbin olduğunu vurğulayıb. O ciddi təhlilə ehtiyac olduğunu bildirib. Yağış suları ilə bağlı son baş verən hadisələr onu göstərir ki, havada boş toxva. Bər hansı bir ciddi ekspertiza aparmadan, təhlil etmədən bunun haradan qaynaqlandığına dəqiq demək olmaz. İşin pis tərəfi odur ki, bədbəxt hadisə nəticəsində 2 nəfər həyatını itirdi. Bu da cəmiyyətdə bir mənalı qəbul olunmadı. Sabunçu özü çökək bir ərazidə yerləşir. Məsələn, ötən həftə də bu dəfədə Sabunçu bazarı ərazisinin su basması bir çox yerlərdə yol nəqliyyat probleminin yaranmasına səbəb oldu. Düzgün humanitar lentlər aparılmalıdır. Çox güman ki, su kanalizasiya sistemi çox yerlərdə Sovet hökuməti dövründə qurulub və o vaxtki əhali sayına görə nəzərdə tutulub. Belə tərəfdən bunların illər boyu aşınması məsələsi, digər tərəfdən investisiya dəti var. Ekspertin sözlərinə görə yerin altında yerləşən kanalizasiya xətləri həm sıradan çıxır həm də dolur. Bəzi hallarda kanalizasiya xətlərinin istismar müddəti bitir. Bununla bağlı doğru təhlillər aparılmalıdır. Bizim şəhər salma prinsipləri düzgün qurulmayıb. Son baş plan Sovet hökuməti vaxtında 1986-cı ildə təsdiq olunub. Ondan sonra hazırlanan baş planlar tam şəkildə təsdiqini tapmayıb. Cəhrin bəzi hissələrində əhalinin həddindən artıq yığılması izlənilir. Burada kanalizasiya sisteminin nə dərəcə düzgün işləməsi məsələsi də var. Gördüyümüz kimi həm əhali sayının çoxalması, həm Kommersiya əmlaklarının artması, həm də kommunikasiya xətlərinin sıradan çıxması gətirib belə vəziyyətə çıxarır. Bu kimi problemlər daha çox yeni salınan körpülərdə baş verir. Təbii ki, onların düzgün layihələndirmə məsələsi də var. Global liman ağzının şəhəri Baytaxtda hər dəfə yağış yağanda eyni hal təkrarlanır. Niyə tunellərdə, keçidlərdə, yollarda bu qədər su yığılır? Tutaq ki, Sabunçu qəsəbəsinin kanalizasiya sistemi köhnədir. Bəs yeni tikilən Beşməti 10 il öncə istismara verilən keçidlərdə, köçələrdə selfə əlaqəti niyə yaşanır? Körpü bina tikinti 2100-ün nümayəndəsi deyir. Sabucuddakı keçidi su basmasının onlara aidiyyət ev yoxdur. Obyekti onlar tikib, amma məsuliyyəti başqasının üzərinə qoyurlar. AD-nin sabir rəisi Cavid Qurbanov hələ də mediaya açıqlama verməyib. Tümel o rəis olduğu dövrdə AD-nin sifarişi ilə iş olunub. Çihnin başçısı Eldar Əzizov qeyri-müəyyən cümlələr qurur. O da məsələni belə yola verir. Dövmət media haqlı olaraq düşünür ki, Bakının altında selin altından dəhşətli korrupsiya əməlləri çıxır. Hansı ki məmurlar onlara birbaşa vədd-dolayısı ilə bağlı olan şirkətlər bunu illərdir gizlədirdilər. Budur, artıq hər şey gün üzünə çıxıb. Halk haqlı olaraq ona bu istirabı yaşayan nəslərin cəzalandırılmasını istəyir. Dəyondan Bakıya gələnlərə məhdudiyyətlər olacaq, açıqlama. 19-la bağlı şəhər daxili bəzi məhdudiyyətlər təbii ki, nəzərə tutulur. İnsabah az xəbər verir ki, bu sözləri Milli Məclisin İctimai Birliklərlə və Dini Qurumlar Komitəsinin sədri Fazil Mustafa Nəvsiyev 24 qazğı açıqlamasında deyib. Bu günki böyük tədbirdir. COP29-a dünyanın ən çox ölkələrindən qonaqlar gələcək. Təşrif buyuranlara sayı 80 min nəfərə yaxındır ki, onların arasında rəsmilər və turistlər də olacaq. Bunların həm yerləşməsi, həm də Şəhər daxilində hərəkəti təbii ki, müəyyən məhdudiyyətləri zəruriyyətidir. Konkret olaraq şəhər daxili yaxud şəhərə girişlə bağlı məhdudiyyət barəsində geniş məlumat verə bilmirəm. Ancaq hər halda məhdudiyyətlər nəzərdə tutulur. Çünki dərslərdə fasilə olacaqsa, digər sahələrdə də fasilələr olacaqsa, görünür ki, rayondan Bakıya gələnlərlə də bağlı məhdudiyyətlər düşünülə bilər. Amma konkret hansı tədbirlərin olacağı barəsində geniş məlumat verilmir. Ancaq bununla bağlı yaxın günlərdə açıqlama olacaq. Atöghan Bakı və İrəvana sülh mesajı verdi. Abş Avropa Birliyi və Fransa dərhal əks hücuma keçdi. Türkiyə lideri Cənubi Qafqazda geosiyasi maraqları olan və Ermənistanı siyasi müstəmləkayə çevirmiş Abş Avropa Birliyi və Fransanı regional sülh prosesini əngəllədiyinə dolayısa eyham vurdu. Vaşinyan hakimiyyətinə tam nəzarət edən qəb siyasi dairələrin razılığı olmadan Ermənistanın Azərbaycanla ikün sülh sazişini imzalamağa cəsarət edəcəyi hələlik qətiyən inandırıcı görünmür. Cənubi Qafqazda cərəyan edən proseslərdə Erməni manipulyasiyalarının əhatə dairəsi genişlənməyə başlayıb. Belə ki, rəsmi Yerevan davamlı olaraq regional sülh prosesinə manipulyasiya edir. Üstəlik, Vaşinyan hakimiyyətinin davranışlarında birbaşa sabotaj cəhdlərinin olması da diqqətə çəkir. Bu baxımdan rəsmi Yerevanın hələ uzun müddət Cənubi Qafqazda sabitlə yaratmaq cəhdlərinə müqavimət göstərməyə çalışacağı qətiyən şübhə doğurmur. Bunu da qeyd etmək lazımdır ki, rəsmi İrəvan son vaxtlar əsas diqqətini məs Bakıda keçiriləcək Kup 29-a yönəltmiş kimi Görünür. Görək ki, rəsmi İrəvan bu önəmli beynəlxalq tədbiridə öz maraqları çərçivəsində manipulyasiya etməyə cəhd göstərir. Xüsusilə də Paşenyan hakimiyyəti Ermənistanın beynəlxalq himayədarlarını COP29 zərəfəsində ətləsini Bakiyə təzəg göstərməyə çağırır. Bə təzig pdmeti kimi isə müxtəlif absürt tezislər icarət etməyə çalışır. Onlardan birisi də təbii ki, Azərbaycan və Ermənistan arasında ikil sülh sazişinin imzalanması ilə bağlıdır. Rəsmi İrəvan bu məsələni də maksimum səviyyədə manipulyasiya edərək Azərbaycanın COP29 vərəfəsində Ermənistanla yekun sülh sazişinin imzalanmasına can atar. Hal-boğə iki ölkə arasındakı müzakirələrdə yekun sülh sazişinin mətninin tam razılaşdırılmasına hələlik nail olunmayıb. Buna görə də Paşinyan hakimiyyəti rəsmi Bakını yarımçıq sülh sazişini imzalamğa məcburiyyətində buraxmaq üçün Beynəlxalq Ermənpəras dairələrin Azərbaycana sərt təzyiq göstərməsini istəyir. Bəs niyə Bakının qətiyyətli, prinsipiyal mövqeyi hazırda rəsmi Yerevanın bütün siyasi manipulyasiya cəhtlərini iflasa uğradı və belə situasiyada Ermənistanın yarımçıq sülh sazişi planlarının baş tutacağı artıq o qədər də inandırıcı görünmür. Qışın yan hakimiyyətinin digər siyasi manipulyasiya təxirləri on illiklər boyu Azərbaycan ərazisində erməni terrorizminə rəhbərlik etmiş hərbi cinayətçilərlə birbaşa bağlıdır. Belə ki, rəsmi Yerevan erməni Naytqarların Q-29 ərəfəsində Ermənistan'a təhvil verilməsinə yönəlik cəhdlər göstərir. Ermənistan mətbuatının iddialarına görə, bu barədə baş nazir Nikol Paşinyan bir iş sammitində Azərbaycan prezidenti İlham Əliyevdən xahişdə edib və Azərbaycan nədirindən ümidverici cavab eşitməyə nail ola bilməyib. Ermənistanda nəşr olunan Haraparak iddia edib ki, xarici işlər naziri Ararat Mirzoyan hətta erməni terrorçuların rəsmi Yeravana təhvil veriləcəyi təqdirdə özünün şəxsən Q-29-a qatılacağını vurğulayıb. Halbuki prezident İlham Əliyevin reaksiyasını nəzərə aldıqda Ermənistan rəhbərliyindən kiminsə COP29-a mütləq qatılmasının Azərbaycan üçün elə bir ciddi əhəmiyyət daşıya biləcəyi qətiyən inandırıcı görünmür. Rəsmi Bakı Ermənistanı bu tədbirə artıq dəvət edib. Ancaq iştirak edib-əkməmək məsələsi barədə rəsmi İrəvan qərar verməlidir. Rəsmi Bakı bu məsələ ətrafında Paşinyan hakimiyyəti ilə siyasi bazarlıq etmək niyyətindən çox-çox uzaqdır. gecə saatlarında dəhşətli qəza, ölənlər və yaralananlar var. Bir nəğdə şosesi Rosa Hall ünvanında qəza baş verib. Hadisə şahidlərinin dediyinə görə, qırmızı işıqda keçən avtomobil, avtobus və iki başqa maşınla toqquşub. Qeyd edək ki, hadisə nəticəsində ölənlər də yaralananlar var.